Salam əziz dostlar, xoş gördük hamınızı. Bugün mətbəximdə fasulyə şorbası hazırlayıram. Bildiyimiz ağ lobya şorbasıdır. Türk mətbəxinə aid bir yeməkdir. Ağ lobya təmizlənir və soyuq suda 6-8 saat isladılır. İsladdığımız suyu boşaldıb, lobyanı qazana əlavə edirəm. Üzərinə su əlavə edib, vam otda pişməyə qoyuram. Tavaya yağ əlavə olunur. 2 ədəd xırda doğranmış soğanı yağda qovururam. Soğanı yaxşı qovururum. Üzərinə 300 qram toyuğun döşəti xırda doğranır. Çiğ halda yağın içinə əlavə olunur. Zövqə görə duz istiyot qatılır. Hər ikisi bir yerdə yaxşı qovrulur. Üzərinə keçir və tomat pastası əlavə edə bilərsiniz. Mən qarışıq biber və tomat pastası əlavə edirəm. İki ədəd kök və iki ədəd kartof xırda doğranır. Lobya tam bişdikdən sonra doğradığımız kartofu, kökü əlavə edirəm. Suyu çəkildiyinə görə biraz da su əlavə edirəm. Duz atıram zövqə görə və tərəvəzlərin bişməyini gözləyirəm. Kartof kök bişdikdən sonra hazırladığımız tomatlı aşqarı əlavə edirik üzərinə. Həm ətir, həm də dad vermək üçün biraz sarı kök qatıram. Qarışdırıram. 1-2 dəqiqədə birlikdə qaynadıram. Artıq yeməyimiz hazırdır. Mən içərisinə yarım dəstə şüyüd də doğradım, əlavə elədim. Çox dadlı bir yeməkdir. Üzərinə pul biber səpirəm. Zövqə görə quru nanə də səpə bilərsiniz. Çox dadlı, doyumlu, bol vitaminli ağ lobya şorbası. Lobya ətə bərabərdir, protein mənbəyidir. Mütləq hazırlayın. Bugünlük bu qədər. Hazırlayan hər kəsə nuş olsun. Ruziniz bol, bərəkətli olsun. Kanalı izləməyi, videoları bəyənməyi unutmayın. Sağ olun, sağlıqla qalın.